Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. ARP xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Qiyməti bahalaşan məhsullar sırasına ət də daxil edildi. 2.50 qəpik belə bahalaşıb. Yumuşaq əti 14.5-a, indi 15-ə eləyiblər. Bölgələrdə mənzərə fərqlidir. Bizdə yoxdur o fərq. Əvvəlinə tərdi, bu gün üçün o qaydada gedir. Bütün məhsullar bahalaşsın, amma ət bahalaşmasın. Aidiyyatı qurumdan ət bahalaşıb deyənlərə cavab. Bu artım heyvanlarlıq məhsulların istehsalına görə. Şəhidə ehsan bulağı tikdirəcəm deyib dələduzluq etdi. Birindən 5 mart, birindən 3 mart, birindən 2 mart. Evi yanan 79 yaşlı xanımın meyidi tapıldı. Boru kəməri partladı, şəhərin yarısı susuz qaldı. Sızma baş vermişdir. Bu gecədən hava dəyişəcək. Paytaxta və bölgələrə qar yağacağı deyilir. Temperatur 14-dən 15-ə keçən gecə 0 dərəcəyə yaxın. Diqqətiniz bizdə olsun, təfərrüatı ilə olacaq. Gücü 240 megavat olan Xızı Abşeron Külək Elektrik Stansiyasının təməli qoyulub. Mərasimdə Prezident İlham Əliyev də iştirak edib. Bugün eyni zamanda Energetika Nazirliyi Səudiyyə Ərəbistanının Aqva Power şirkəti ilə dənizdə külək enerjisi sahəsində əməkdaşlığı hədəfləyən yeni memorandum imzalanıb. Yeni təməli qoyulan stansiya külək hesabına 240 megavat enerji istehsal edəcək. Bu da 300 min evi elektrik enerjisi ilə təmin etməyə imkan verir. Açılış mərasiminə qatılan Prezident İlham Əliyev bildirdi ki, Xızı rayonunda inşa ediləcək külək elektrik stansiyası Azərbaycanın enerji təhlükəsizliyinin təmin edilməsinə öz töhfəsini verəcək. Bu stansiyanın yaradılması bir də onu göstərir ki, bərpa olunan enerji növlərinin istehsalına Azərbaycan dövləti çox böyük önəm verir. Bu stansiya Azərbaycanda bərpa olunan enerji sektorunda ən böyük elektrik stansiyası olacaqdır. Eyni zamanda çoxlu iş yerlərinin yaradılmasına səbəb olacaq və təbii qaza bizim qənaətimiz və planlarımızda olan təbii qaza qənaət məsələləri də öz həllini tapacaq. Daha sonra Prezident İlham Əliyev və Səudiyyə Ərəbistanının Energetika Naziri stansiyanın təməlini qoydular. Təməl qoyma mərasiminin ikinci hissəsində isə Azərbaycan və Səudiyyə Ərəbistanının energetika nazirləri mətbuata açıqlama verdilər. Energetika naziri Pərviz Şahbazov yeni stansiyanın üstünlüklərindən danışdı. İldə təxminən 1 milyard kilovat saata qədər elektrik enerjisi istehsal edəcək. Bunun nəticəsində biz təxminən 220 milyon kubmetr qaza, təbii qaza qənaət edə biləcəyik və təxminən 400 min ton karbon tullantılarının da qarşısı alınacaq. Səudiyyə Ərəbistanının energetika naziri isə bildirdi ki, Azərbaycana 300 milyon dollara yaxın sərmayə yatırılıb. Bu, Aqva Power şirkətinin ölkə hüdudlarından kənarda yatırdığı ən böyük investisiya layihəsidir. Aqva Power şirkəti Azərbaycanda dənizdə külək enerjisi stansiyasının tikilməsini planlayır ki, həmin stansiyanın da ümumi gücü 500 megavat olacaq. İlkin mərhələdə külək enerjisindən istifadənin potensialını araşdıracaq və yaşıl karbohidrogen hasil edilməsindəki mümkün tətbiqi öyrənəcəyik. 2030-cu ilə qədər Azərbaycanda ümumi enerji sektorunda bərpa olunan enerjinin payının 30%-ə çatdırılmasına öz töhfəmizi verəcəyik. Bugün eyni zamanda Energetika Nazirliyi ilə Səudiyyə Ərəbistanının Aqva Power şirkəti dənizdə külək enerjisi sahəsində əməkdaşlıq haqqında yeni memorandum imzaladı. Tikintisi planlaşdırılan yeni stansiyanın gücü 500 megavat olacaq. Qeyd edək ki, hazırda Azərbaycanda gücü 240 megavatlıq külək elektrik stansiyasına sərmayə yatıran Aqva Power şirkəti 67 milyard dollardan çox investisiya portfelinə malikdir.
Torpaqlarımızın işğaldan azad olunması indi ölkə üçün yeni imkan, regionda nəhəng geosiyasi dəyişiklikdir. Bunu Prezident İlham Əliyev Səudiyyə Ərəbistanı Krallığının energetika naziri Şahzadə Əbdüləziz bin Salman Əl-Səudun başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Dövlət başçısı işğal illərində Səudiyyə Ərəbistanının Azərbaycana göstərdiyi davamlı dəstəyə görə minnətdarlığını ifadə edib. Biz bunu həqiqətən də yüksək qiymətləndiririk və əsl qardaşlıq, həmrəylik və həqiqi dəstək göstəricisi hesab edirik. Əlbəttə ki, Azərbaycan xalqı bizim beynəlxalq təşkilatlarda, BMT-də, İslam Əməkdaşlıq Təşkilatında torpaqlarımızın işğalı ilə bağlı ədalətin bərpasına yönəlmiş birgə səylərimizi yüksək qiymətləndirir. Torpaqlarımızın işğaldan azad olunması indi ölkə üçün yeni imkan, regionda nəhəng geosiyasi dəyişiklikdir. Bizim ikinci Qarabağ müharibəsindəki qələbəmiz, regional əməkdaşlıq, o cümlədən elektrik enerjisi istehsalı, xüsusilə bərpa olunan enerji sahəsində əməkdaşlıq üçün yeni imkanlar açır. Mən artıq planlarımız potensial barədə danışdım. Hesab edirəm ki, biz artıq bu mühüm infrastruktur layihəsinin icrası zamanı gələcəyə baxaraq, nəhəng potensialımızdan istifadə edərək səylərimizin maksimal dərəcədə əlaqələndirilməsini nəzərdən keçirə bilərik. Rəsmi Moskva Azərbaycanın dövlət sərhədinin Kəlbəcər istiqamətindəki gərginlikdən ciddi narahatlığını ifadə edib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova keçirdiyi briefingdə ölkəsinin hər iki tərəfə yardım etməyə hazır olduğunu deyib. Tərəfləri silahlı metodlardan istifadə etməkdən çəkinməyə və bütün mübahisəli məsələləri istisnasız olaraq siyasi diplomatik yolla həll etməyə çağırırıq. Uzun müddətli planda regionda sabitliyin və təhlükəsizliyin təmin olunmasının əsas resepti Ermənistan-Azərbaycan sərhəddinin delimitasiya və demarkasiya prosesinə başlanmasıdır. Bu barədə 3 ölkə liderinin 26 noyabr 2021-ci il tarixli birgə bəyanatında da qeyd olunub. İki tərəfli komissiyanın yaradılması üzrə işləri aparmaq var. Rusiya buna hər tərəfli və məsləhətli yardımını etməyə hazırdır. Kollektiv bu arada Ermənistan Xarici İşlər Nazirliyinin rəsmisi Vahan Unanyan Türkiyə və Ermənistan xüsusi nümayəndələrinin yanvarın 14-də planlaşdırılan görüşü barədə danışıb. O bildirib ki, Ermənistan dialoq nəticəsində Türkiyə ilə diplomatik münasibətlərin qurulması və sərhədlərin açılmasını gözləyir. Həmçinin Türkiyə hökumətinin ilkin şərtləri olmadan dialoqa başlamaq yanaşmasını da dəstəkləyirlər. Xüsusi nümayəndələrin ilk görüşü tanışlıq xarakteri daşıyacaq və bir görüşdən mühüm nəticələr gözləmək çətindir, ancaq bu prosesi işə salacaq deyə Vahan Unanyan vurğulayıb. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramlarının Qazaxıstandan çıxarılması yanvarın 19-unda yekunlaşacaq. Rusiyanın Müdafiə Naziri Sergey Şoyqunun sözlərinə görə qurumun hərbiçiləri Qazaxıstanda 14 sosial əhəmiyyətli obyekti mühafizə altına alıblar. Bu arada təşkilat ölkələrindən müdafiə nazirləri sülh məramlı qoşunların Qazaxıstandan çıxarılmasının təşkili barədə qərarı imzalayıblar. Qurumun katibliyinin məlumatına görə sənəd üzv ölkələrin müdafiə nazirləri şurasının bugün video konferans formatında növbədən kənar iclasında imzalanıb. Qiyməti bahalaşan məhsullar sırasına ət də daxil edildi. 2 manat 50 qəpik belə bahalaşıb. Yumuşaq əti 14 yarıma, indi 15 eləyiblər. Bölgələrdə mənzərə fərqlidir. Bizdə yoxdur o fərq. Əvvəl nətərdir, bu gün üçün o qaydada gedir. Bütün məhsullar bahalaşsın, amma ət bahalaşmasın. Aidiyyatı qurumdan ət bahalaşıb deyənlərə cavab. Bu artım heyvanlarlıq məhsulların istehsalına görə... Azərbaycanda bugün koronavirus infeksiyasının 674 yeni yoluxma faktı qeyd alınıb, 509 nəfər sağalıb, 10 nəfər dünyasını dəyişib və son sutkada virus əleyhinə 29.887 vaksin vurulub, ümumi peyvəndlərin sayı 11.592.000-dən çoxdur. Və bildiyimiz kimi, ölkə xaricindən gələn şəxslərdən götürülən nümunələrdən 12-sində omikron variantı tapılıb və yeni ştamın aşkarlandığı şəxslər müşahidə altında saxlanılırlar, onların vəziyyəti stabildir.
Prezident İlham Əliyev yerli media nümayəndələrinə müsahibəsi zamanı sosial-iqtisadi sahədəki inkişaf, şəhid və qazi ailələrinə qayğı, eyni zamanda rüşvətxorluq və dünyanın qarşı-qarşıya qaldığı koronavirus pandemiyası ilə bağlı mübarizə haqqında da danışıb. Azərbaycanda adam başına düşən torpaq sahəsi dünyanın bir çox ölkəsi ilə nisbətdə daha azdır. Yerli media nümayəndələrinə çörəyin qiyməti ilə bağlı danışan Prezident İlham Əliyev belə deyib. Qiymət artımının qaçılmaz olduğunu bildirən dövlət başçısı, eyni zamanda ərazilərimizin bir hissəsinin iqlim və torpağın keyfiyyətinə görə kənd təsərrüfatı üçün yararsız olduğunu vurğulayıb. Dünyada taxılın, buğdanın qiyməti kəskin artıb. Bizim əsas təchizatçı Rusiya tərəfidir. Ona görə ki, ən ucuz buğdanı biz Rusiyadan alırıq. Orada həm qiymətlər artmışdır, həm də ixrac rüsumları artmışdır və artmaqda davam edir. Və təbii ki, süni şəkildə çörəyin qiymətini biz əvvəlki səviyyədə saxlaya bilməzdik. Və bunu nəzərə alaraq sosial paketdə həyata keçirildi. Bildiyiniz kimi minimum əmək haqqı 20%, minimum pensiya 20%, təqaüdlər, sosial müavinətlər. Bütövlükdə bu bizə 1,5 milyard manat vəsaitə başa gəldi. Prezident İlham Əliyev müsahibəsində işğaldan azad edilən ərazilərdə vaxt itirmədən əkin işlərinə başlanıldığını və böyük vəsaitin səfərbər edildiyini bildirib. Ölkə başçısı onu da qeyd edib ki, azad edilmiş torpaqlarda taxılçılıq üçün yararlı olan və məqbul sayılan yerlərdən əldə edilən məhsuldarlıq təqribən 200 min tona yaxın olacaq. Bu da bizim 1,3 milyonluq kəsirimizi örtmür. Ona görə özümüzü təmin etmək üçün və demoqrafik perspektivləri nəzərə alaraq təmin etmək üçün biz ancaq müasir texnologiyalar, müasir suvarma sistemləri, iri fermer təsərrüfatları yaratmalıyıq, kiçik fermer təsərrüfatlarına indi köməklik göstərilir, subsidiyalar verilir və metodik deməli tövsiyələr verilir. Bu işi də təkmilləşdirməliyik və istisna edilmir ki, artıq bu məsələlə də biz məşğul olmağa başlamışıq. Başqa ölkələrdə taxılçılıq üçün məqbul olan münbit torpaqları icarəyə götürüb orada məhsulu yetişdirmək və Azərbaycana gətirmək. Şəhid ailələrinin sosial təminatının yaxşılaşdırıldığını deyən Prezident İlham Əliyev onlar üçün nəzərdə tutulan müavinətlərin məbləğinin müntəzəm olaraq artırıldığını bildirib. Bu sahədə Azərbaycanın dünya miqyasında öz modelini ortaya qoyduğunu vurğulayıb. Birinci Qarabağ müharibəsində iştirak etmiş bu kateqoriyadan olan insanlara bəlkə də 2 il ərzində tam yəni növbədə duranlara mənzillər veriləcək. İkinci Qarabağ müharibəsində həmçinin yaxın bir neçə il ərzində bu şərait yaradılacaqdır. Yəni bir də demək istəyirəm ki, bu sırf bizim təşəbbüsümüzdür. Biz bunu heç yerdə görməmişik, bu təcrübəni heç yerdən gətirməmişik. Sadəcə olaraq bu həssas kateqoriyadan olan insanlara müəyyən dərəcədə təsəlli vermək üçün və onların dərdinə şərik olmaq üçün bu addımı biz atırıq. Əlbəttə, bu böyük vəsait tələb edir və indi hər kəs bilir ki, bir mənzilin qiyməti neçəyə başa gəlir və bu büdcə üçün böyük bir yükdür. Amma biz bu yükün altına girmişik və sona qədər bu işi aparacağıq. Ta axırıncı bu kateqoriyadan olan insan mənzillə, avtomobillə təmin olunana qədər dövlət başçısı sosial-iqtisadi inkişafa nail olmaq üçün korrupsiya və rüşvətxorluqla ciddi mübarizə aparıldığını nəzərə çatdırıb. Bu istiqamətdə qətiyyətli addımların atıldığını vurğulayan ölkə başçısı qeyd edib ki, əfsuslar olsun ki, müəyyən müddət ərzində özünü təlimatlara uyğun aparanlar daha sonra əyri yola gedirlər. Əgər bu və ya digər məmur bu çirkəbə bulaşarsa, cəza çox sərt olacaq. Bizim siyasi iradəmiz artıq hər kəsə bəllidir. Və mən demişəm, əgər hansısa dövlət məmuru özünü dəmir barmaqlar arxasında görmək istəmirsə və əgər öz deməli, çirkin əməllərinə əl çəkə bilmirsə, o könüllü vəzifədən çıxsın ki, özünü bədbaxt etməsin. Dünyanın mübarizə apardığı görünməz düşmənlə, koronavirusla bağlı da danışan dövlət başçısı vətəndaşları vaksin olunmağa çağırıb. Hər birimiz vaksin almalıyıq və vaxt aşırı
o anti cisimlerin sayını da yoxlamalıyıq. Mən də yoxlatdırıram özümü, qan analizi verirəm, baxıram. Mən nə üçün üçüncü dəfə peyvand olundum? Mən gördüm ki, artıq məndə anti cisimlər azalır. Ona görə üçüncü booster dozanı aldım. Heç bir təsir yoxdur. Azərbaycanda ümumiyyətcə heç bir fəsad olmuyor. Çünki həm Sinovac, həm Pfizer görünür ki, çox belə sağlam və keyfiyyətli vaksinlərdir. 3 saata yaxın davam edən müsahibədə Azərbaycan Prezidenti həm də ölkənin xarici siyasəti ilə bağlı atılan addımlara toxunub. Dövlət başçısı verilən qərarların, icra olunan layihələrin artıq dünyanın bir çox ölkəsi üçün nümunə olduğunu deyib. Bəli, dövlət başçısı çörəyin qiymətindən danışdı və bahalaşmanın qaçılmaz olduğunu dedi. Prezident ölkənin ərzaq təhlükəsizliyi ilə bağlı ciddi tədbirlərin görüldüyünü də açıqladı. Amma hazırki vəziyyətdən istifadə edənlər var. Son günlər ətin qiymətində də artım hiss olunur. Alıcılar 50 qəpik 1 manat arası bahalaşma olduğunu deyirlər. Amma maraqlıdır ki, bölgələrdə qiymət olduğu kimi qalıb. Yarısı 2 manat 50 qəpik belə bahalaşır. Özləri istədiyi qiymətə verir. Bax, neçə almışsınız axırıncı dəfə? 11 manat yarım alırıq. Baxın, mən özüm. Sümüklət alırsınız o qiymətə? Bəli. Sümüksüzü bəs neçə almışsınız? Sümüksü ver, elə qiymət verir 14-15 manat. 11 manat yarım, 12 manat elənçiqini alırıq. Tikətdəki 14-15 manat. 50 qəpik, ondan çox yox. Neçə almışsınız əti indi sonuncu? Yumuşaq əti 14 yarıma, indi 15 eləyiblər. Deyirlər qiymətlərdə də bir fərq var. Bizdə yoxdur o fərq, qaldırmamış biz qiyməti, amma marketlərdə də əsas qiymət xalqı. Bir dəqiqə hər şey bahalaşır. Un bahalaşdı, dən də bahalaşır, yem də bahalaşır. O saxlayan da məcburdur ki, pulunu çıxartsın da, ələ də görür. Siz özünüz heyvanı alanda bir fərqli qiymət alırsınız? Bəli, bir dəqiqə bahalaşır, dəhşət bahalaşır. Heç heyvana yaxın durmaq olmaz. Məcburdur ki, axı bu dükan boş qalmasın. 11 manata belə sümüklət satılır, 14 manata da sümüksüz. Birimiz satanda digərindən xəbərimiz olur. Yəni, qalxanda ona deyir ki, yəni qalxıb, buna deyir ki, qalxıb, yəni qalxmayıb ona. Bir dənə rayonlarda biraz yemzad qalxır. Rayonlarda isə artım yoxdur deyirlər. Ot heç vapşim qalxmayıb, ot tayda navuru düşüb. 4 manat 50 qəpdir yoncanın presin 2001-i. Alıcı qabiliyyəti zəifdir. Dəyişmirdi, hələ ki bizdə yaxşıdır. Belə alıb satırıq, qəşəkdə çörək qalır, belə camatda alır. 8 manat 90 qəpik, 2 ildir belə satıram. Çox götürənə 850-yə, 8-ə veririm. Bəridə heç bir qiymət artımı yoxdur. Əvvəl nətərdir, bu gün üçün o qaydada gedir. Tənzimləyirik, öz qaydasında saxlayırıq. Suyun artımı icazı belə belə deyək də, verilmir iş rayon səviyyəsində də. 8 manat 50 qəpik, 9 manat belə mal ətidir. 10 manat, 11 manat da qoyun əti, buz əti. Əslində, heyvandarlıqda istifadə olunan yemin böyük hissəsi daxili istehsaldır. Üstəlik, kənd təsərrüfatında, o cümlədən heyvandarlıqda geriləmə nəzərə çarpmır. Əksinə, ciddi artım var. 2021-ci ilin yekunlarına əsasən kənd təsərrüfatında yenə artım gözlənilir və bu artım heyvandarlıq məhsullarının istehsalına görə indiki hesablamalara görə 2,8% artımdır. Ümumilikdə heyvandarlıq məhsullarının istehsalından bağlı son 5 il ərzində hər il artım qeydə alınıbdır. Yemin qiyməti olduğu kimi qalıbsa, heyvandarlıqda nəzərə çarpan artım varsa, onda ətin qiymətindəki artımın səbəbi nə ilə izah olunur? İstehsalçını və yaxud da ki, tədarüşçünü ittiham eləmək doğru deyil. İstehsalçıların 97% ailə təsərrüfatlarıdır. Yəni, bu ailə təsərrüfatının özünün də xərci artır. Əvvəlki, deyək ki, dövrdə bir il bundan əvvəl 500 manata dolandıra bilirdisə 4 nəfərli ailəni, 600 manata dolandıra bilirdisə, bugün bu mümkün deyil. Yəni, bütün istiqamətlərdə xərclər artıbdır, deməli o 700 manat, 800 manat pul qazanmalıdır. Artıq mənfəət normasını da artırmalıdır. Yəni, bütün bu faktorlar birlikdə yəni maya dəyərini artırır və o maya dəyəri də transformasiya olunur mərhələli şəkildə bazarda qiymətlərin üzərinə. Azərbaycanda düşünmürəm ki, hər hansı bir vətəndaş, istehlakçı belə bir qənaətdə olsun ki, bütün məhsullar bahalaşsın, amma ət bahalaşmasın. Çünki bu ətin də maya dəyərinin formalaşmasında digər deyək ki, o qiymət artımlarının təsiri vardır. Yanacaq xərcləri artırıldı və elektrik enerjisi, su qiymətləri artırıldı. Bunlar birbaşa olaraq maya dəyərinə təsir göstərir. Görünən odur ki, ətin qiymətindəki dəyişiklik ümumi vəziyyətə uyğun formalaşır. Kənd Təsərrüfatı Nazirliyi isə nikbin görünür.
2022-ci ilin artıq əvvəlində və bu il ərzində də artıq sırf heyvanlarıqla bağlı görüləcək işlərimiz çoxdur və nəticə itibarilə ölkənin ərzaq təhlükəsizliyinin əsas istiqamətlərindən biri olan heyvanlarıq məhsullarına daxili istehsal hesabına tələbatın 100% ödənilməsi prosesini davam etdirəcək. Deməli, tələbatın 100% ödənildiyi halda belə qiymətlərdə bahalaşma müşahidə edilə bilir. Görünür, dünyada qida bazarı ilə yanaşı bir çox sahələrdə yaşanan bahalaşma zəncirvari xarakter daşıyır. Yəni, məhsulun maya dəyərinin artıb-artmamasından asılı olmayaraq, onun qiyməti dəyişə bilir. Başqa sözlə, qiyməti dəyişən malların siyahısının uzandığını görsək, təəccüblənməməliyik. Şəhidə ehsan bulağı tikdirəcəm deyib dələduzluq etdi. Birindən 5 manat, birindən 3 manat, birindən 2 manat. Evi yanan 79 yaşlı xanımın meydi tapıldı. Boru kəməri partladı, şəhərin yarısı susuz qaldı. Sızma baş vermişdi. Hələlik günümüzün acı reallığına çevrilən bir hadisəni təqdim eləyəcəyik. Deməli, paytaxtın Yasamal rayonunda patı çəkib avtomobil idarə edən şəxs qəza törədib. Adı açıqlamayan şəxs Chevrolet Cruze markalı avtomobillə yüksək sürətlə hərəkət etdiyi üçün anidən idarə etmədən çıxıb və yol kənarında dayanan 3 maşına çırpılıb. Qəza zamanı həyatını itirən olmasa da avtomobillərə ciddi ziyan dəyib. Hadisə yerinə gələn polis əməkdaşları qəzaya səbəb olan sürücünü ilkin müayinədən keçirən zaman onun metamfetaminin təsiri altında olduğunu müəyyənləşdiriblər. Fakt nəzarətə götürülüb və araşdırmalar davam etdirilir. Bəli, dəhşətlidir, doğrudan da kadrlar və fikir verdinizsə, adamlar ayaq üstə dayana bilmirdilər. Ötən gün yeni istifadəyə verilən Şamaxı, Çuxuryurt, Sis, Qəleybuğurt, Keçmədin, Qaladərəsi avtomobil yolunda baş verən sürüşmə nəticəsində ərazidə yaranan təhlükə haqqında məlumat vermişdik. Bugün aidiyyəti qurumlar vəziyyəti aradan qaldırmaq üçün hərəkətə keçib. Avtomobil yolları Dövlət Agentliyinin canlı qüvvəsi və texnikası əraziyə cəlb edilib və hazırda yolda bərpa bərkitmə işləri görülüb. Xatırladaq ki, sürüşmə nəticəsində uzunluğu 16 kilometr olan yolun bir hissəsi dağılıb. Asfalt örtüyündə çökmələr və yolun ortasında iri çatılar əmələ gəlib. Ən çox sürüşmə yolun 6-cı və 8-ci kilometrliyində qeydə alınıb və yolda dərinliyi 3 metrə qədər olan çuxurlar yaranıb. Şamaxı, Çuxuryurt, Qəleybuğurt avtomobil yolunun 8-9-cu kilometr hissəsində və bəzi yerlərində yağış və qar nəticəsində əmələ gəlmiş sürüşmələr 19 aylıq su təyinatlı yolu istimarı MMC tərəfindən aradan qaldırılır. Texnika və canlı qüvvə işə cəlb olunmuşdur. Bərkitmə işləri aparılır. Bərkitmə işləri qurtaran kimi asfaltlama işləri başa çatdırılacaqdır. Göyçayı içməli su ilə təmin edən iki magistral boru kəmərindən birində qəza baş verib. Hadisə şəhərin Əli Kərim küçəsindən keçən və diametri 400 mm olan boru xəttində qeydə alınıb. Boru partladığından Göyçay şəhərinin mərkəzindəki Heydər Əliyev prospektindən aşağı hissəsində yerləşən bütün binalarda və həyət evlərində yaşayan sakinlərə dövlət və özəl obyektlərə verilən içməli suyun verilişi dayandırılıb. Şəhər əhalisinin 50% susuz qalıb. Gecə saatlarında baş verən qəzanın aradan qaldırılması üçün Göyçay Su Kanal İdarəsinin işçiləri və texnikaları hadisə yerinə cəlb olunublar. Məlumatlara görə ümumilikdə 11600 abonent bu magistraldakı içməli suda istifadə edir. Səbəb budur ki, borunun fasad hissələri deyək də bu qaynaq olmuş hissələrindən boruda sızma baş vermişdir. Ona görə də məcburiyyət qarşısında suyu saxladıq. Ambardan gələn 2000 kubluq ambarımızı dayandırmışıq. İndi hal-hazırda şəbəkənin boşalmasını gözləyirik. Şəbəkə boşaldıqdan sonra dərhal qaynaq işləri başlayacaq və əhalinin su ilə təmin edilməsi məsələsinə başlayacaq. İsmayıllıda ev yanıb. Hadisə rayonunun Quşəncə kəndində qeydə alınıb. Yanğın zamanı ümumi sahəsi 320 kvadrat metr olan 2 mərtəbəli 5 otaq və aynəbənddən ibarət evin konstruksiyaları və dam örtüyü alovlanıb. Yanğının qarşısı alındıqdan sonra evdə 79 yaşlı Rühəngiz Muradəliyevanın yanmış meydi aidiyyatı üzrə təhvil verilib. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub, faktla bağlı araşdırma aparılır.
Gəncədə vətən müharibəsi şəhidinə ehsan bulağı tikdirmək adı ilə vətəndaşlara qarşı dələduzluqda şübhəli bilinən şəxs saxlanılıb. Araşdırmalarla məlum olub ki, şəhər sakini Anar Ağayev yaşadığı binanın sakinlərindən vətən müharibəsi şəhidinə ehsan bulağı tikdirəcəyini vəd edərək onlardan müxtəlif məbləğlərdə pul alıb. Saxlanılaraq istintaqa təhvil verilən Ağayev törətdiyi cinayət əməlini etiraf edib və əldə etdiyi pulu şəxsi ehtiyacları üçün xərcləndiyini deyib. Şəhidin adına bulaq tikdim, mən tutarı pul yığmışam, hovuzda, yəni başa çatdıramamışam. İndi qar qonşudan da birindən 5 mat, birindən 3 mat, birindən 2 mat, yəni belə açığı belə olur. Bu gecədən hava dəyişəcək. Paytaxta və bölgələrə qar yağacağı deyilir. Temperatur 14-dən 15-ə keçən gecə 0 dərəcəyə yaxın. Bəli, bu gecədən ölkə ərazisində hava şəraiti dəyişəcək. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Bakıda və Abşeron yarımadasında yaxın 2 gün ərzində güclü şimal-qərb küləyi, güclü cənub-şərq qərb küləyi ilə əvəzlənəcək. Qarla müşahidə edilən güclü külək nəticəsində yanvarın 14-ü səhər çovğun olacağı ehtimalı var. Havanın minimal temperaturundan yanvarın 14-dən 15-inə keçən gecə 0 dərəcəyə yaxın nisbətən yüksək ərazilərdə 2 dərəcədə şaxta olacağı, yolların buz bağlayacağı gözlənir. Bölgələrdə də havanın yağıntılı olacağı, sulu qar, qar yağacağı proqnozlaşdırılır. Proses qısa müddətli olacaq. Artıq 14-ü axşama doğru tədricən yağıntıların kəsəcəyi gözlənir. Havanın temperaturu, minimal temperatur 14-dən 15-ə keçən gecə 0 dərəcəyə yaxın, nisbətən yüksək ərazilərdə isə 2 dərəcə şaxtaya dək proqnozlaşdırılır. Bölgələrimizdə də 12 axşam saatlərindən başlayaraq hava şəraitinin dəyişəcəyi, ara bir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı bölgələrdə isə yağıntılar intensiv və güclü olacağı da istisna olunmur. Bəli, indi biz Bakıdakı faktiki havanı öyrənəcəyik. Əməkdaşlarımız Vüsal və Şamo paytaxtın ən uca zirvələrindən biri olan Dağüstü Milli Parkdadılar. Axşamınız xeyir olsun, Vüsal. Necədir paytaxtda vəziyyət, ümumi mənzərə necədir və artıq temperatur dəyişməyə başlayıb mı? Axşamı xeyir Səliminə, bəli, az öncə də qeyd etdiyiniz kimi artıq hava şəraiti, belə deyək, soyuq və şaxtalı hava ilə əvəz olunub. Qeyd etdiyiniz kimi paytaxtın ən hündür nöqtələrindən birindəyik və güclü küləy, soyuq hava müşahidə olunur. İstərdim sizə havanın temperaturunu göstərim. Günüz 14 dərəcə isti var isə artıq saat 8-ə qalıb və 7 dərəcə, bilməyəm görürsünüz ya yox, 7 dərəcəyə düşüb temperatur. Gecə saatlarında isə temperaturun 1 dərəcə olacağını göstərir. Qeyd edim ki, Səlimə, üzr istəyirəm, saat 9-un yarısı, 9-a qalıb artıq, havanın temperaturunu göstərdim sizə. Qeyd edim ki, Səlimə havanın kəskin dəyişəcəyi ilə bağlı bir çox qurumlar vətəndaşlara xəbərdarlıq edib. Fövqəldə Hallar Nazirliyi vətəndaşlara təhlükəsizlik qaydalarına əməl etməyə çağırıb. Nəzərə alsaq ki, soyuq hava və yağıntılı havalarda vətəndaşlar qazdan və elektrik cihazlarından daha çox istifadə edirlər. Elə bu səbəbdən də nasaz elektrik cihazlarından və qustor üsulla hazırlanmış elektrik cihazlarından və qazdan maksimum dərəcədə istifadə etməməyə çağırıb. Eyni zamanda küləkli hava şəraitini nəzərə alaraq vətəndaşlara tikinti olan obyektlərdən və reklam lövhələrindən kənarda dayanmağa çağırıblar. Həmçinin Baş Dövlət Yol Polis İdarəsi, Bakı Nəqliyyat Agentliyi də sürücülərə xəbərdarlıq edib. Bakı Nəqliyyat Agentliyi yollarda hərəkət sürətini 20 km/s aşağı indirib. Eyni zamanda Baş Dövlət Yol Polis İdarəsi isə sürücülərə manevr etməməyi tövsiyə edib. Hazırda hava çox soyuqdur. Danışmaqda çox çətinlik çəkirik. Operatorum da kamerada çəkiliş aparmağa çətinlik çəkir. Bizdən bu qədər. Gecə saatları artıq görürsünüz, sulu qar belə yağmağa başlayıb paytaxt ərazisinə. Təşəkkür edirik. Bizdən bu qədər, Səliminə, söz sizdədir.
Vüsal, çox sağ olun. Təşəkkür edirik. Bəli, artıq havanın temperaturu aşağı düşməyə başlayıb və ümid edirik ki, doğrudan da qar yağacaq və biz problemsiz gün yaşayacaq və ən çox da ümidimiz bunadır. Davam edirik. Azərloteriya tərəfindən təşkil olunan Qızıl Ani Loteriyasında yenə də böyük uduşlar qazanılıb. Bu dəfə şanslı qaliblər Cəllabat və Müşfiqabad qəsəbəsindədirlər. Bol uduşlu və şanslı Qızıl Ani Loteriyasında yenə də böyük uduşlar qeydə alınıb. Bu dəfə şanslı qaliblər Cəllabat və Müşfiqabadda 25 min manat qazanıblar. Böyük uduşlar Cəllabatda satış nöqtəsində, digəri isə Müşfiqabadda Azərpost məntəqəsində qazanılıb. Qeyd edək ki, Azərloteriya Azərpost MMC Ani Loteriyaların satış istiqamətində əməkdaşlıq edir. Satışlar Bakı şəhəri üzrə 70 və ölkə üzrə 223 poçt məntəqəsində həyata keçirilir. Uzun müddətdir ki, Respublika Azərpoç MMC-nin poç məntəqələrində Azərloteriyanın ani loteriyaları satışdadır. Ara sıra böyük və kiçik uduşlarımız olur. Son böyük uduşumuz isə 25 min manat məbləğində Müşfiqabad şöbəsində oldu. Azərloteriya Açıq Səhmdar Cəmiyyətinin ani loteriyalarını satış nöqtələri, Azərpoç şöbələri, Maxi Az və Optimal Elektronika mağazalar şəbəkəsindən əldə etmək mümkündür. Brilliant, Şans Ulduzu və Qızıl Ani loteriyalarını əldə edərək Azərloteriya ilə şansınızı gözlətməyin. Bununla da buraxılışımızı yekunlaşdırırıq. Kanal dəyişməyin, diqqətinizə görə minnətdarım.